Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin yol patrul xidməti əməkdaşlarının sosial müdafiəsinin gücləndirilməsi və yol hərəkətinin tənzimlənməsi sayəsində bəzi tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 2011-ci il 14 fevral tarixli 378 nömrəli fərmanında dəyişiklik edilməsi barədə fərman imzalayıb. Dialog TV xəbər verir ki, dəyişikliyə əsasən yol hərəkəti qaydalarının və yol hərəkəti təhlükəsizliyinin təmin edilməsi qaydalarının pozulmasına görə Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinə əsasən tətbiq etdiyi cərimələrdən, nəqliyyat vasitəsinin müşahidə olunması və haqqı ödənilən digər əlavə xidmətlərdən həmin nazirliyin yol hərəkəti haqqında Azərbaycan Respublikası Qanununun 23-cü maddəsinin 2-ci hissəsində nəzərdə tutulan hesabına köçürülən vəsaitin 25%-i Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin yol patrul xidmətini həyata keçirən və yol hərəkətinin tənzimlənməsinə cəlb edilən əməkdaşlarının aylıq vəzifə maaşlarına əlavələrin verilməsi üçün istifadə olacaq.